Hoş gördük izleyiciler. 24 dəqiqəlik proqramımızın növbəti buraxılışında yenə də Kanal 3 studiyasında sizinlik. Əziz izleyiciler, bugün sizə son günlər Fransa Senatının əslində Fransa Burjuva İnqilabının ənənələrinə zid, eyni zamanda beynəlxalq hüquqa və insanlığa zid qərar haqqında danışacağıq. Bundan başqa Rusiyanın sülh mərhəbəsi adı altında Azərbaycan ərazisinə göndərdiyi deməli qoşunların, qüvvələrin tərkibi haqqında danışacağıq və təbii ki 44 günlük vətən savaşından sonra yaranmış prosesin bir də dinamikasını dəyərləndirəcəyik. Az sonra sizinlə bizdən ayrılmayın. Əziz izləyicilər, proqramımızın qonağı politoloq Xaqani Cəfərlidir. Xaqani bəy, xoş gördük. Hər vaxt xeyir olsun. Mən də sizi və Kanal 13 televiziyasının izləyicilərini salamlayıram. Xaqani bəy, biz savaşdan sonra, mən əslində savaşın apogeyi kimi Şuşanın deməli, yenidən fəth edilməsini, Şuşanın doğma vətənin qucağına qayıtmasını o savaşın apogeyi hesab edirəm. Ondan sonraki proseslər təbii ki, cəmiyyətdə fərqli fikirlər yaratdı, xüsusilə sülh mərhumlarla bağlı. Bugünkü verilişimizdə təbii ki, onunla bağlı da suallarımız olacaq. Sülh mərhumların gəlişi, mən sülh mərhumlu deyəndə o dırnaq içində. Çünki Rusiyanın mövqeyi də aydındır, Rusiyanın zaman-zaman Azərbaycana baxışı da bəllidir. Və həmin qoşunların gəlib birbaşa, terrorçu başı, Arayik Arutyunyanla görüşməsi belə mahiyyəti ortaya qoydu. Hər halda bir dövlət olaraq gücümüz buna çatdı görünür. Mən bu mövzuya qayıdacağım. Amma bizim üçün daha bir zərbə qərbdən gəldi. Fransa, verişimizin əvvəlində də qeyd etdiyim kimi, Avropanın taliyini dəyişən, dünyanın taliyini dəyişən, Fransa Burjuva İnqilabının o dəyərlərinə zid çıxaraq yenidən erməni pərəst mövqeyi. Yəni, bir şeydən bir millətə görə, yəni terrorçu, dünyaya asala, daşnaq üstüyün, qınçaq, nə bilim, onlarla terror təşkilatları təqdim edən və dünyaya hər zaman adı gələndə terrorla yanaşı çəkilən bir millətə görə, mən əslində milləti də hesab etməzdim, ermənilərə görə, erməni terror təşkilatlarına görə bu qədər qanunları ayaq altına atmağa dəyərdim. Gəlin elə bundan başlayaq. Fransa nəyə görə buna getdi? Buna ehtiyac var idi mi? Bu birbaşa Fransa senatının iradəsidir, Makronun iradəsidir, yoxsa gerçəkdən fransızlar hamısı eyni düşünür. Mən bunu istəyirdim, sizdən soruşam. Çox doğru bir məsələdən başlayırsınız. Bu kimin mövqeyidir? Bildiyiniz kimi, həmin senatda keçirilən səs vermədə senat üzvlərinin 306 nəfəri iştirak edib. Onun 301 nəfəri, 305 nəfəri həmin qətnamənin qəbul edilməsinin lehinə səs verib. Yalnız bir nəfər əleyhinə səs verib. Bütövlükdə götürəndə senatın özü 348 nəfərdən ibarətdir. Görünür, orada təxminən bir 30 nəfər iştirak etməyib və yaxud da səs verməyə qatılmayıblar. Amma bütövlükdə çox böyük əksəriyyətin, çox əziz böyük əksəriyyətin Azərbaycanın əleyhinə kökləndiyi aydındır. Ondan əvvəl də biz təxminən oxşar prosesləri müşahidə edirdik. Belə ki, səhv etmirəmsə təxminən bir 2 həftə əvvəl 123 nəfər fransız siyasətçisi dövlət başçısı Makrona müraciət edərək qondarma Dağlıq Qarabağ müstəqilliyinin tanınması ilə bağlı çağırış etmişdilər. Ondan bir qədər sonra içərilərində, aralarında Fransa mədəniyyətinin tanınmış nümayəndələri olan bir qrup oxşar bir müraciət etdi. Və ardınca da senatın belə bir qərar qəbul etməsi onu göstərir ki, dövlükdə fransız cəmiyyətində bu məsələdə, yəni Azərbaycan-Ermənistan arasında gedən bu münaqişədə bir mənalı olaraq Ermənistanın tərəfinə tutur. Bu, əgər bir orqanın qərarında özünü göstərsəkdir, bu, bunu hansısa bir lobbinimi, nəyimi təsirinə əlaqələndirmək olardı. Ancaq bütövlükdə Ermənistan cəmiyyətinin, bu Ermənistanın fransız cəmiyyətinin bu mövqeyini açıq görürük, eyni zamanda orada məsəl üçün Paris Bələdiyyəsinin 50 min euro yardım edilməsi ilə bağlı qərarı da var. Başqa digər yerli idarə etmə qurumlarının oxşar qərarları var. Bütün bunlar göstərir ki, fransız cəmiyyətində Ermənistana
yönelik çok güçlü bir simpatiya var. Dəstək nümayiş etdirmək istəyi var. Bu müxtəlif şeylərdən qaynaqlanır. Yani orada Türkiyə olan belə deyək ki, düşmən münasibətinin də təsiri var. Orada vaxtı ilə fransızların Osmanlı imperiyasına qarşı ermənilərdən istifadə etməsindən doğan bir öhdəçilik belə deyək ki, öhdəçiliyin yerinə yetirilməsi istəyir. Bir hamilik edirlər də belə çıxır ermənilər. Elə deyil mi? Bəli. Hamilik. Bəli. Açıq aşkar hamilik edirlər və bu qərar, senatın qərarı bildiyiniz kimi hüquqi qüvvəsi yoxdur. O tövsiyə xarakteri daşıyır. Xarici İşlər Nazirliyinin hökumətə tövsiyə edir ki, Dağlıq Qarabağın müstəqilliyini tanınsın. Hüquqi qüvvəsi olmasa belə bu bizim üçün bir sınaq imtihanı, Fransanın Azərbaycan qarşısında sınaq imtihanıdır. Mənim fikrimcə Azərbaycan dövləti bundan sonra Fransaya yönəlik siyasətində ciddi dəyişikliklər etməlidir. Çünki bildiyiniz kimi Azərbaycan Fransaya son illərdə təxminən 3 milyard avroya yaxın investisiya yatırıb. Baxmayaraq ki, Avropanın ən böyük dövlətlərindən olan Fransa Azərbaycana cəmi 2,2 milyard investisiya yatırıb. Ondan başqa Fransanın çox böyük şirkətləri, Total və digərləri Azərbaycanda çox böyük layihələr həyata keçirirlər və Azərbaycanda çox böyük gəlirlər əldə edirlər. Bilirsiniz ki, Fransa dövlət büdcəsi də həmin şirkətlərin ödədikləri vergilərdən formalaşır. Yəni, biz dolayısıyla Fransa dövlət büdcəsinin formalaşmasında iştirak edirik. Halbuki həmin dövlət bizə qarşı açıq aşkar düşmən mövqeyində tutur. Ona görə də hesab edirəm ki, rəsmi Bakı bu məsələni çox diqqətlə araşdırmalıdır və Fransa ilə münasibətlərində yeni bir səhifə açmalıdır. Fikrimcə bu, Azərbaycanın milli maraqlarının qorunması, Azərbaycanın təzyiqlərə və təsirlərə məruz qalmasına yol verilməməsi üçün yeni bir səhif olmalıdır. Xaqani Bey, mən xatırlayıramsa, əgər səhv xatırlamıramsa şübhəsiz, Sarkozi zamanında Türkiyə əleyhinə belə bir, deməli, 1915-ci il qondarma soyqırım qətnaməsi qəbul etdi vaxtı ilə Fransa parlamenti və o zaman Azərbaycanda bu məsələyə reaksiya oldu. Və hətta xatırladığım qədəri ilə Azərbaycanda bəzi Fransadan orden medal alanlar onları geri vermək ki, deməli, təşəbbüsünü irəli sürdülər. Mən bunu nəyə görə deyirəm? Azərbaycan və Türkə olan münasibət Fransadan ilk dəfə də deyil. Yəqin ki, son da deyil. Fərq etmir Sarkozi ola, fərq etmir Holland ola, fərq etmir Macron ola. Mən düşünürəm ki, Fransanın deməli, siyasətində bu ana xətti təşkil edir. Yəni, Birinci Dünya Savaşında Fransızlar özlərinə erməni dövlətini yaratmaqla bağlı canfəşanlıqları da göz önündədir. Çünki 44 günlük savaşın əvvəlində indi qeyd edirlər ki, Macron bu senatın qərarını tənqid edib. Belə bir fikir də var. Çünki Macronun tərəfdarları senatda azlıqdır, amma Fransa parlamentində çoxluqdur. Ona görə parlamentdə bu qərar qəbul edilməyəcək. Məsələnin hüquqi tərəfindən daha çox bir də mənəvi tərəfi var. Biz nə vaxta qədər öz düşmənlərimizi tanımayacaq? Bax, Azərbaycan illərdir. Şəxsən mən özüm də Versal sarayında olmuşam. Azərbaycan tərəfindən, Heydər Əliyev fondu tərəfindən orada mənə göstəriblər ki, bu təmir edilir. Və yaxud da Louvre muzeyi, və yaxud da Notre Dame kilsəsi və s. və s. Strasburgdakı Notre Dame kilsəsi yeri. Nə vaxta qədər bizim bu dövlətin pulları, millətin pulları Fransa kimi Azərbaycanı sevməyən bir dövlət üçün xərclənəcək? Mən millətlə işim yoxdur. Nəyə görə? Hər halda Fransada bu məsələyə obyektiv baxan insanlar da ola bilər. Mən həmişə Fransa deyəndə nə Sarkozi düşünürəm, nə Macron düşünürəm. Mən Fransa deyəndə, bayaq dedim, Fransa Burja İnqilabının bəşəriyyətə bəxş etdiyi dəyərləri düşünürəm. Amma Azərbaycan hakimiyyəti, məsələn, Azərbaycan prezidenti, birinci vitse prezidentinin legion ordeni var. Mən elə düşünmürsünüzmü? Bəlkə onu geri qaytarsın və bu, böyük bir ajotaj yaranar dünyada. Hansı bu effekt ola bilərmi sizcə? Mənim fikrimcə burada şəxslərin münasibətindən daha çox dövlətin strategiyasını müəyyən etməyimiz daha doğru olar. Yəni,
Əlbəttə, kim istəsə, Fransadan aldığı hər hansısa bir orden və digər mükafatdan imtina edə bilər. Belə nümunələr tarixdə çox olub. Ancaq mənim fikrimcə ən önəmlisi Azərbaycanın Fransaya yönəlik siyasətinin doğru strategiyasının olmamasıdır. Sizin də qeyd etdiyiniz kimi, Fransa erməni soyqırımını inkar edən halda cinayət məsuliyyəti doğuran qanun qəbul edən ilk ölkə idi. Və o zamandan bəri Azərbaycan cəmiyyətinə, Azərbaycan siyasi elitasına bir siyasi siqnal olmalı idi ki, Azərbaycan dövlətinin Fransa yönəlik siyasətinin strategiyası düzgün müəyyən edilsin. Mən istisna etmirəm ki, bu sadaladığınız məqamlar Fransanın Azərbaycana yönəlik siyasətinin müəyyən qədər dəyişməsi üçün edilib. Ola bilər ki, həmin məqsədlər üçün edilib. Ancaq biz bir şey unutmamalıyıq ki, dövlətlərin və cəmiyyətlərin müxtəlif məsələlərə öz maraqlarının məqamından yanaşması var. Əgər onların maraqları fərqli bizimlə üstə düşmürsə, onu elə humanitar aksiyalarına, digər şeylərlə dəyişmək demək olar ki, mümkün deyil. Xaqani bəy, haqlısınız. Yəni, amma bir məsələ var ki, Fransanın, mən bayaq da dedim, Azərbaycana, Türk dünyasına qarşı mövqeyi yeni belə deyil. Yəni, 2020-ci ildə belə olmayıb. Yəni, Azərbaycan hakimiyyəti də 2008-ci ildə də, 2009-cu ildə də bunu görürdü. Amma kifayət qədər Fransaya investisiyalar qoyurdu. Yəni, effektiv olmadı. Yəni, bu qədər lobbyçilik olmadı. Yəni, olmadısa, onda niyə israr var idi ki, Fransaya alaq? Bu, yanlış bir taktik olub. Mən bunu yanlış taktika hesab edirəm ki, Azərbaycan hakimiyyətinin Fransanın mövqeyində dəyişiklik etmək niyyəti ilə çox yuman ki, bu niyyəti ilə həyata keçiribdir. Həmin sadaladığınız tədbirləri onların bugün effektiv olmadığı hər kəs çox aydın görür. Deməli, Azərbaycan hakimiyyətinin Fransa yönəlik siyasəti uğursuzluğa düçar olubdur. Ona görə də Azərbaycan siyasi elitası bunun yenidən dəyərləndirməlidir. Mən bununla bağlı bir neçə dəfə çağırış etmişəm ki, Azərbaycan-Fransa yönəli siyasəti yenidən dəyərləndirməlidir və yeni, daha doğru strategiyanın üzərində işləmək lazımdır. Qaqani bəy, gerçəkdən bizim millət olaraq da, dövlət olaraq da sanki bəxtimiz gətirməyib və təbii ki, siyasətimizi dövlət olaraq düzgün qura bilməmiş. Nəyə görə? ATƏT-in Minsk qrupunun 3 həmsədri var. Amerika Birləşmiş Ştatları okeanın otayında başı seçkiyə qarışıb. Bu prosesdə iki həmsədir. Birinin mövqeyi ortada Fransa, digəri də Azərbaycan 27 il öncə qovub yola saldığı Rus qoşunları yenidən Qarabağ savaşını bəhanə eləyib təzədən fürsət tapıb öz qoşunlarını bura gətirdi. Özü də necə gətirdi? Adını qoydu ki, Türk mənşəli, Rüstəm Muradov Türk mənşəli də deyil təbii ki, Tabasarandı mənim bildiyim qədəri ilə. Yəni, bu kimi manipulyasiyalarla gəldi. Sonra Putinin Fövqəladə Hallar Nazirliyini yığıb onlara təlimat verməsi, Xankəndinin dağılan güya evləri ilə bağlı zərərlərin hesablanması ki, artıq özünü Dağlıq Qarabağda bir sahib kimi hesab edir. Və bunu açıq-aşkar nümayiş etdirməz. Yəni, bu onu göstərir ki, bizim nə qərbdə Fransa kimi həmsədir ölkə, nə də ki, Rusiya kimi qonşumuz, heç birisi burada öz bir tərəflərini qorumadılar ki, heç açıq-aşkar ermənipərəs mövqə sərgilədilər. Necə düşünürsünüz? Bax, bu günlərdə, o gün siz də qeyd etmişdiniz ki, həmin dırnaqarası sülh məramlarının tərkibində ermənilər də var, fərqli millətlərdən olanlar da var. Və bunu açıq-aşkar artıq təqdim edirlər. Yəni, bunlar Rusiyanın dövlət maraqlarını müdafiə eləyən təbii ki, ermənilərdən söhbət gedir. Mən istəyərdim o tərkib haqqında sizin fikrinizi öyrənək, sonra da hadisələrin
deməli prosesi. Siz Minsk qrupunun tərkibi haqqında düşünürsünüz, yoxsa Sülhməramlı? Yox, yox, buradakı Sülhməramlı qoşunlar. Mən onun bir məsələyə aydınlıq gətirib. Mən onunla bağlı statusda yazmışdım, görünür orada biraz anlaşılmamazlıq olub. Orada söhbət Sülhməramlının tərkibindən getmir. Orada Sülhməramlılarla yan-yana duran erməni dırnaqarası könüllərindən gedir ki, bunlar Rusiya vətəndaşlarıdır. Yəni Rusiyanın Novaya Qazetanın əməkdaşı, müxbiri orada qeyd edir ki, bu iki şəxs erməni əsilli Rusiya vətəndaşlarıdır. Sankt-Peterburqda yaşayırlar. Ancaq bu müharibə vaxtı gəlib Dağlıq Qarabağda vuruşurlar və indi də Rusiya sülhməramlarla bərabər yan-yana Dağlıq Qarabağın qondarma sərhədlərində Azərbaycan ordusunun qarşısında mövqe tutublar. Yəni eyni cəhbədədirlər faktiki olaraq, elə deyilmi? Bəli, yəni Rusiyanın vətəndaşlarının bir hissəsi bura sülhməramlı kimi gəlib, bir hissəsi də belə deyək ki, könüllü kimi gəlib. Azərbaycan hökuməti bu məsələni çox ciddi şəkildə həm Rusiya ilə iki tərəfli, həm Türkiyə ilə Rusiya ilə üç tərəfli, eyni zamanda beynəlxalq platformalarda çox aktiv şəkildə dilə gətirməlidir. Çünki faktiki olaraq bizim qarşımızda Ermənidən daha çox Rusiyanın hərbi, Rusiya vətəndaşlarından ibarət silahlı qüvvələr dayanıb. Yəni sabahları ondan deyək ki, hər hansısa bir münaqişənin yenidən başlanması və yaxud da pozulması nəticəsində onların bir qrupu məhv edilə bilər. O zaman Rusiya öz vətəndaşlarının öldürüldüyünü iddia edə bilər. Ona görə də bugündən Azərbaycan hökuməti bu məsələni çox ciddi şəkildə Rusiya sülhməramlılarının qarşısında, Kremlin qarşısında qoymalıdır ki, Dağlıq Qarabağın ərazisindəki bütün digər ölkələrdən, xüsusilə Rusiyadan gəlmiş insanlar oradan çıxarılmalıdır. Bilirsiniz ki, Rusiya qanunvericiliyi Rusiya vətəndaşlarının qeyri-qanuni birləşmələrinin tərkibində iştirakın qadağan edilir və Rusiya cinayət məcəlləsinin bu cinayət əməlidir. Eyni zamanda Azərbaycan cinayət məcəlləsinin bu Azərbaycana qarşı cinayət əməlidir. Ona görə də hesab edirəm ki, Azərbaycan eyni zamanda Interpolun xətti ilə bu şəxslərin axtarışını elan etməlidir. Bu şəxsləri bugündən allar müəyyənləşdirməlidir. Interpol xətti ilə bundan Azərbaycana qarşı terrorçuluq fəaliyyətdə olduqları təsdiqlənərək onlara qarşı beynəlxalq polis təşkilatı tərəfindən axtarış elan edilməlidir ki, sabahları hər hansısa bir arzu olunmaz vəziyyətdə onların bölgədə qanunsuz təmsil olunduqları bütün aləm üçün məlum olsun və bizim də əlimizdə faktlar deyə biləcək sözüm üçün argumentlərimiz olsun. Xaqan bəy, məsələnin bir də etik, mənəvi tərəfi var. Yəni, bu Rus mənbələri açıq-aşkar bu məsələlərlə bizə sanki güc göstərirlər, ya demək istəyirlər ki, baxın, subliminal mesajlar verirlər. Yəni, buradakı erməni Rus vətəndaşıdır, vaxtı ilə savaşıb, mənim yanımdadır, mən onu qoruyacam. Sən ne istəyirsən elə, sanki bu mesaj verirlər Azərbaycan cəmiyyətinə. Hara gedir bu prosesin sonu? Yəni, nə demək istəyir? Mən açığı dekabrın birinə sayılı günlər qalıb, prosesin necə sonuzlanacağı hələ də, çünki bəzi yerlərin elə bil ki, həmin Rus qoşunları ilə bizim qoşunlar təhvil alıblar. Azərbaycan əskəri Kəlbəcərdə də təhvil aldı, amma bəzi yerləri saxlayıblar sanki. Onlar, o mübahisələr necə həll olunacaq, necə görürsünüz, perspektiv necə görürsünüz? Rüfət bəy, Rusiya özünün regionun tam sahibi kimi aparır. Rusiyada belə bir düşüncə var ki, post-sovet məkanı və keçmiş Rusiya imperiyasının ərazisi bizim qanuni torpaqlarımızdır. Biz burada istədiyimiz kimi davrana bilərik. Bunu Ukraynaya qarşı da, Gürcüstana qarşı da, Azərbaycana qarşı da və digər respublikalara qarşı da eyni baxış bucağından çıxış edirlər ki, buralar hamısı bizim torpağımızdır, biz burada necə istəsək davranmaq hüquqına malikik və çox belə deyək ki, əsassız məsələlərlə qonşu respublikaları təhdid etməkdən çəkinmirlər. Bildiyiniz kimi, Azərbaycanın ərazisində çox saylı
Hristiyan abdələri var, hətta ateşpərəsi abdələri var, Yahudi sinagogları var. Ancaq bugünə kimi onların hər hansısa birinə qarşı Azərbaycanda dağıdıcı bir hərəkət olduğu haqqında heç bir tarixi məlumat yoxdur. Məsəl üçün, dünyada çox az sayı ateşpərəs məbədləri var, çox az sayıda ölkələr də var. Ola bilər ki, bir neçə ölkə var ki, orada... Ən nümunəvisi Bakıdadır. Hə, ateşpərəs məbədləri var. Amma, məsəl üçün, Azərbaycanda bu günə kimi tarixən, hətta Azərbaycanda orta əsrlərdə belə onlara toxunulmuyor. Orta əsrlərdə belə bu günümüzə kimi Xristiyan abidələrinə toxunulmuyor. Bakının mərkəzində erməni kilsəsi var. Bəli, ondan başqa Yahudi sinagogları var, Gürcü kilsəsi var, Alban kilsələri var, bilirsiniz ki, Qəbələdə Udin kilsəsi var. Bundan heç birinə Azərbaycan xalqı dəymir. Çünki Azərbaycan xalqı, bildiyiniz kimi, bütün dinləri, səmavi dinləri və eyni zamanda ibadətlərin hamısının Allaha yönəldiyini qəbul edərək onlar hörmətinə yanaşır. Azərbaycan xalqı qədər dünyada dinlərə tolerant yanaşan həqiqi mənada çox az sayda xalq var. Ona görə də bil, bu xalqa qarşı Rusiyanın güya ki, erməni kilsələrinin dağıdılma təhlükəsi ilə bağlı orada özünün bəhanə edib, özünün orada çeşitli məntəqlərini qurması Azərbaycanın suverenliyinin məhdudlaşdırılmasına yönəlmiş addımlardır. Bildiyiniz kimi bu müharibə dövründə Azərbaycan ordusu çox böyük uğurlar əldə edərək Azərbaycan ərazi bütövlüyünü faktiki olaraq təmin etdi. Amma təəssüf ki, hələ də bizim bütün ölkə ərazisində suverenliyimiz təmin edilməyib. Və Ruslar da bundan çox qaba şəkildə istifadə edirlər. Bildiyiniz kimi Kəlbəcərdə yerləşən Xristiyan məbədi ilə bağlı orada özlərinin keşişçi məntəqələrini qurmaq istəyirlər. Bildiyim qədər Rusların hətta Şuşada da belə bir niyyətləri var ki, Şuşadakı erməni kilsəsində mühafizəsini güya təmin etmək məqsədi ilə orada da hər hansı bir keşişçi postlarını qurulmaq üçün cəhdlər edirlər və xüsusilə Rusiya Xarici İşlər Nazirliyinin də belə bir niyyətlərin olduğu məlumdur. Ona görə də Azərbaycan hakimiyyəti indiki mərhələdə ordumuzun əldə etdiyi uğurları sahədə, döyüş meydanında əldə etdiyi uğurları diplomatik danışıqlarda, siyasət masasında itirilməsinə imkan verilməməlidir. Burada ilk önə çəkilən Azərbaycanın suverenliyi məsələsi olmalıdır. Həm Rusiyanın, həm digər ölkələrin, xüsusilə Rusiya sülh məramlarının qarşısına konkret olaraq onların Azərbaycanın suverenliyini poza bilməyəcəklərinə bağlı ciddi məsələ qoyulmalıdır ki, siz burada sülh məramlısınız, siz burada hər hansısa bir idarə etmədə və yaxud digər məsələdə iştirak etmirsiniz. Ona görə də Azərbaycanın suverenliyinə hörmət etmək sizin borcunuzdur. Azərbaycanın suverenliyinə hörmət etmədikdə artıq o zaman Azərbaycan həmin sülh məramlılara bağlı yönəl siyasətini kəskin dəyişməlidir. Çox təşəkkürlər Xaqani bəy. Mənə elə gəlir ki, bugünkü 24 dəqiqəlik proqramımızı elə bu mesajla da bitirək. Yəni, diplomatiya aparatımıza hörmətli politologumuzun müraciəti daha sərt mövqeyi qoymalıyıq, daha cəsarətli mövqeyi qoyaq. Elə bu notlarla da bugünkü verilişimizi sona çatdırırıq. Bizim üçün Qarabağ əzizdir, amma dövlət müstəqilliyimiz hər şeydən üstündür təbii ki. Ona görə Qarabağın azad edilməsi təbii ki, dövlət müstəqilliyim, dövlət suverenliyimizə zərbə ilə sonuzlanmamalıdır. Biz tam Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsini millət olaraq istəyirik. Bu bizim haqqımızdır, beynəlxalq hüquqla da, mənəvi cəhətdə, siyasi cəhətdən də və ona görə də biz millət olaraq diplomatiyamıza, siyasətçilərimizə, dövlət deməli rəsmilərinə müraciətimiz də bundan ibarətdir. Çox sağ olun Xaqani Bəy. Proqramımızın qonağı politoloq Xaqani Cəfərli idi. Sağ olun, sağlıqla qalın, tanrı vətənimizi, millətimizi qorusun.